Telefon nədə danışanda həmişə mən ona dedim özündən muğayət ol. O da deyici siz özünüzdən muğayət olun, mənə heç nə olmaz. Evdə də həmişə deydim bala üzü gözdə. Dedik qorxuma Kərbəlayı, həkimlərə güllə atmayacaqlar. Ancaq o bütün uşaqlarımın elə göz bəbəyi idi. Neçə dəfə o bir dəfə balaca olanda 9-10 ayın uşağı olanda mart ayında elə belə boğazına şapal getmiş səs borusuna. O elə bir 3 ay qaldı onun boğazında. 3 aydan sonra ölmədi, dirildi. Sonra avariya düşdü, belə bir hadisə gəlmədi başına. Axırda bunun payı şəhid deymiş. Mən onun haqqında onu deyə bilərəm ki, şəhid qoçaq, zirək bir oğlan idi. İdmanla məşğul olurdu. İdman ustası idi, cüda üzrə idman ustası idi. Oxuduğu sinifin ən əlası şagirdi idi. Orta məktəbi bitirdikdən sonra, o dediyim kimi, ali məktəbi həminli qəbul müsahibədən keçə bilmədiyi üçün Lənkəran Tibb Kollecində daxil oldu və Lənkəran Tibb Kollecini bitirdi. Mənə dedi ki, mən dünyamı dəyişəndə mənim cənazəmə qabaqdan sən girəcəksən. Mən sənə yalvarıram ki, mənim cənazəmi boş qoyma. Mən bu müharibədən qorxuram. Onun mənə verdiyi cavab belə oldu ki, qorxma. Mübariz İbrahimov, bizim rayonumuzda şahlar var, Nəzərov. O tanıdı bir çox adamların adlarını seçdiydi mənim kızı. Mən də onlar kimi şəhid oluram. Dedim, mən dözənmərəm. Sən onların dedi atalarından artıq döyürsən ki. Mən onunla görüşəndə onların hərbi hissəsində bir tank partlamışmış, bu da yaralanmışmış. Çünki mən onun boynuna sarılanda, onun yoldaşı mədələmi, boynundan asılma. Dedim, niyə? Dedi, o kövrəlir. İndi mənə bu yaxında söhbət edir ki, o yaralıydı. Onun böyründən yarası varmış həmin vaxt. Amma həkim qardaşı danışır, deyir, mən yaralandığımı bilirdim. Hətta ona dedim ki, gedək hospitaldan icazə alım sən üçün. Bir 10 günlük, bir həftəlik 30-a götürüm belə. Dedi, yox. Sən vəziyyəti görürsən, ən ağır günlərdə Ohanyan səddi uğrunda gedən döyüşlərdir. Mən burada uşaqları qoyub gedə bilmərəm. Gediblər bu maşından düşən kimi səngərə giriblər. Səngərdən bir uşağı çıxardım, həmin uşaq sağdı. İki nəfərə yardım göstərib, çiyin hissəsində yardım göstərib, əli birinin çiyinində qalıb. Onu oradan götürən adam Telman adlı bir nəfərdir, müharibə iştirakçısı, qazidir. Onun dostu idi. Ayıqdı, danışa-danışa deyir, mən onu gətirdim hospitala qədər, çoxlu qan itirmişdi. Nə soruşdum deyir, mənə deyir, bir söz dedi ki, Telman, xahiş eləyəm, atama mənim haqqım desinə demə. Hospitalda götürdülər, deyir, baxdılar, deyir, sonra mən getdim, gecə işitdim ki, o şəhid olub. İki övladı vardı, bir oğlu, bir qızı. Qız həmişə bunu xatırlayır ki, deyir, mənə atam gedən günüm, əlin qoydu mənim başıma, dedi ki, Zeynəb, mənə söz versən qurtarıb həkim olacaqsın. Dedim, həkim olacaq. İndi deyir, mən oxuyuram, həkim olacaq, atamın sözünü yerinə yetirəcəm, dedi ki. Oğlu 5 yaşı var.